George Orwell 1984 romanı 5-ci fəsil 4-cü hissə. Səsinin tonunda sanki islah olunmaz axmağın biridir nidası eşidildi. Həqiqətən də Winston'ın qələbə yaşayış binasındakı qonşusu, balaca boy, açıq sarı saçlı, qurbağa sifətli, bədəninin ölçüləri çəlləyi xatırladan Parsons adamların arasından keçərək onlara tərəf gəlirdi. Vurtut 35 yaşında olsa da iri qarın bağlamış, boynunun arxasında pi qatları toplanmışdı. Amma hərəkətləri cəld idi. Yetkin kişidən daha çox surətlə boy atmış, az yaşlı, gombul oğlan uşağını xatırladırdı. Hamı kimi rəsmi partiya geyimi kombinzon geyinsə də onu göy rəngli şort, boz köynək və qırmızı kəşfiyyatçı qalstuku olmadan təsəvvürə gətirmək çətin idi. Həmişə şalvarının dizləri biraz sürtülmüş, köynənin qolları yuxarıya qədər çirmənmiş olurdu. Parsons ilk imkan düşən kimi qısa şalvarını əyninə taxırdı. Fiziki fəallıq tələb edən turist yürüyüşlərində və başqa ictimai tədbirlərdə onu mütləq şortda görmək olardı. Hello, hello, deyə hər ikisini səmimiyyətlə salamladı. Stulu çəkib oturdu. Dərhal da ətrafa kəskin tər yayıldı. Çəhrayı sifətində də tər damlaları muçuqlamışdı. Parsonsun qeyri-adi tərləmək qabiliyyəti vardı. Raketkanın islanmış dəstəyindən yapışan kimi ictimai mərkəzdə sonuncu dəfə kimin tenis oynadığını səhvsiz müəyyən etmək olurdu. Saim kimyəvi karandaşı barmaqları arasında tutaraq, sözlərin uzun sütunlarla alt-alta yazıldığı kağızları çıxarıb oxumağa başladı. Nahar vaxtı da işləyir, deyə Parsons başı ilə sayma işarə etdi. Siz o kağızlarda nə görmüsünüz, dostum? Hər halda mənim başım çıxan məsələ deyil. Smith, bilirsiniz, niyə dalınıza düşmüşəm? Pul verməyi unutmuşsunuz. Nə pul? Winston soruşdu və dərhal da çox dərinə getmədən əlini cibinə atdı. Maaşın təxminən 1/4-ü müxtəlif könüllü yanələrə gedirdi. Sayları o qədər çox idi ki, yadda saxlamaq da olmurdu. Nifrət həftəsi üçün yaşayış yerləri üzrə pul topluyuruq. Bizim binanın xəzinədarı mənəm. Gərək əsl bayram əhval ruhiyyəsi yaratmaq üçün əlimizdən gələni eləyək. Açıq deyirəm, əgər köhnə qələbə binası meydana başqalarından az bayraqla çıxsa, daha bu mənim günahım deyil. $2 vəd etmişdiniz. Winston iki əzilmiş yağlovca əskinazı çıxarıb Parsonsa uzatdı. Parsons savadsız amma səliqəli xətlə dəftərçəsində qeydiyyat apardı. Yeri gəlmişkən dostum, eşitdim dünən bizim balaca yaramaz quşatanla sizi əməlli başlı atəşə tutub. Ona möhkəm təpindim. Hətta dedim ki, bir də belə iş görsə, tutub quşatanın əlindən alacam. Mənə elə gəldi ki, uşaqları edama baxmağa aparmadığınıza görə biraz kefləri pozulmuşdu, deyə Winston dilləndi. Elədir, bilirsiniz. Amma baxan kimi düzgün tərbiyə aldıqları hiss olunur, elə deyilmi? İkisi də çox dəcəl və yaramaz uşaqlardır. Bilmədikləri şey yoxdur. Bütün vaxtı ya kəşfiyyatçılar, ya da müharibə haqqında fikirləşirlər. Heç xəbəriniz var ki, keçən şənbə günü Berkampesdə yürüşdə olarkən qızım nə edib? İki başqa qızcığazı da yanına alıb, dəstədən ayrılıblar və az qala yarım gün tanımadıqları bir nəfəri təqib ediblər. 2-3 saat meşə ilə arxasınca gediblər, nəhayət Amershemdə patrula təhvil veriblər. Nəyə görə belə eləyiblər? Bir balaca özünü itirən Winston soruşdu. Parsons qalib ədası ilə sözünə davam etdi. Qızım fikirləşib ki, o düşmən cəsusudur. Bəlkə də əraziyə paraşütlə atıblar. Məsələ belə olub, dostum. Heç bilirsiniz, nədən şübhələnib? Onun ayaqqabılarının qəribəliyinə diqqət yetirib. Deyirdi ki, heç vaxt bu cür ayaqqabı geyinən adam görməmişəm. Bəlkə xaricidir. 7 yaşı var, amma görün nələr fikirləşir. Bəs o adamın axırı nə oldu? Bunu da Winston soruşdu. Daha burası mənlik deyil. Qətiyyən təcrüblənmərəm, eşitsəm ki, Parsons əlini tapança kimi irəli uzadıb, damağını şaqqıldatdı. Əla, Saim gözünü oxuduğu kağızlardan çəkmədən fikri dağını halda dilləndi. Biz heç bir imkanı əldən verə bilmərik. Winston da vəzifəsini yerinə yetirirmiş kimi təqdir edici ahənglə başını tərpətdi. Özünüz görürsünüz, müharibədir, deyə Parsons söhbətə yekun vurdu. Onun sözlərinin təsdiqi kimi başlarının üstündəki teleekrandan da şeypur səsləri eşidildi. Lakin bu dəfə hərbi uğurlardan danışılmırdı.
Rifah Nazirliyinin məlumatı oxunurdu. Yoldaşlar, deyə enerjili cavan səs ekrandan qışqırdı. Diqqət yoldaşlar, indi sizə çox mühüm xəbərlər çatdıracağıq. İstehsalat cəbhəsində yeni qələbələr qazanmışıq. Bütün növlər üzrə istehlak malları istehsalı haqqında yekun məlumatlar ötən illə müqayisədə həyat səviyyəsinin azı 20% yüksəldiyini göstərir. Bugün səhərdən başlayaraq bütün Okeaniyanı qarşısı alınmaz kor təbii nümayişlər dalğası bürümüşdür. Zəhmətkeşlər böyük qardaşın müdrik rəhbərliyi altında yeni xoşbəxt həyata qovuşduqlarına görə minnətdarlıq hisslərini ifadə etmək üçün bayraqlar və şüarlarla zavodlardan, müəssisələrdən küçələrə axışmışlar. Sizi bəzi göstəricilərlə tanış edirik. İstehlak mallarının istehsalı. Bizim yeni xoşbəxt həyatımız sözləri bir neçə dəfə təkrarlandı. Son vaxtlar Rifah Nazirliyinin bu ifadədən yaman xoşu gəlirdi. Əvvəlcə şeypur səsindən diqqəti bir qədər yayınan Parsons indi bütün sifətinə yayılmış təntənəli ifadə ilə ağzını açıb hail-mail teleekrana baxırdı. Rəqəmləri ardıcıl izləyə bilmirdi, amma onlara sevilmək lazım gəldiyini başa düşürdü. Bərkiyib kömrə dönmüş tütünlə yarıya qədər doldurulmuş iri, çirkli qəlyanını cibindən çıxardı. Həftədə tütün normasının 100 qram olduğu şəraitdə çəkən adamlar qəlyanlarını nadir halda tam doldura bilirdilər. Winston qələbə siqareti çəkirdi. Tütünün dağılmaması üçün onu həmişə dik tutmağa çalışırdı. Yeni talonlarla yalnız sabahdan mal buraxılacaqdı. Dördüncü hissənin sonu.